Dövlət Miqrasiya Xidməti Ağdaşda səyyar xidmət təşkil edib. Vətəndaşlığın aradan qaldırılması, qanunsuz miqrasiyaya qarşı mübarizə ilə bağlı keçirilən tədbirdə əcnəbilərin olduğu yer üzrə qeydiyyatı, müvəqqəti olma, iş icazələrinin verilməsi və müddətlərin uzadılması, mənsubiyyətinin müəyyənləşdirilməsi və digər məsələlər müzakirə olunub. Dövlət Miqrasiya Xidməti informasiya kommunikasiya texnologiyalarının imkanları sayəsində 11 xidmət üzrə xaricilərin müraciətlərini həm də elektron qaydada qəbul edib. Səyyar xidmətin imkanlarından 82 şəxs istifadə edib. 16 vətəndaşa ölkədə yaşamaq üçün müvəqqəti icazə vəsiqəsi, ikisinə vətəndaşlıq mənsubiyyətinin müəyyən olunması ilə bağlı arayış verilib.